Bax, mən özümə və sizə deyirəm, vallahi deyirəm bunu, and içərək deyirəm. Qardaşlar, gün gələcək, hamı bizi tərk edəcək. Bax, mən açıq deyirəm. Bu gün mənim yanımda atam yoxdur, anam yoxdur. Nə babalarım var, nə nənələrim var, kimsəm yoxdur. Vaxt gələcək, bizimlə yaxınlığı olan hər kəs bizdən üz döndərəcək. Elə bil olar ki, övladlarımız belə bizdən üz döndərər, qardaş. Olar, deməyin ki, olmaz. Bu ola bilər, qardaş. Hər kəs bizdən üz döndərsə də, Allah Subhanahu taala bizdən üz döndərmir, qardaş. Allah Teala həmişə yanımızdadır. Hər zaman bizimlə. Həmişə bizə dayaq və dəstəkdir Allah Subhanahu taala. Biz kimi itirsək, kim bizdən vaz keçsə, kim bizdən əl çəksə də, Allah Subhanahu taala heç bir zaman bizdən əl çəkmir. Kimə sığındığınıza, kimə güvəndiyinizə, dərdinizi kimə dediyinizə diqqət edin.